Salam əziz və dəyərli tələbələr, mən Əliyev Yadigar, 17 noyabr 2019-cu ildə Master Enerji Tədris Mərkəzində keçirilmiş mövzu sınav imtihanı 4-də istifadə olunan informatika suallarının izahını sizə təqdim edirəm. 51 nömrəli test tapşırığına fikir verək. Bizdən Windows Explorer proqram pəncərəsində seçilmiş faylın Recycle Bin qovluğuna yerini dəyişməsi üçün vermiş üsullardan hansı doğru deyil deyə bir sual soruşulur. Gəlin variantları, yəni təklif olunmuş fikirləri analiz edək. Yazıb Ctrl-D kombinasiyasını yerinə yetirmək. Biz bilirik ki, Ctrl-D kombinasiyasını yerinə yetirdikdə seçilmiş obyekt yerinə Recycle Bin-ə dəyişir. Bu isə bizə doğru deyil deyir deyə bunu biz götürməyəcəyik. 2. Copy-paste əmri ilə səbətə göndərmək. Ümumiyyətlə, copy-paste əmri ilə biz obyektləri səbətə göndərə bilmərik. Ona görə bizdə doğru deyil dediyinə görə bu fikir bizdə testin cavabına uyğun gəlir. Klaviaturadan shift və delete kombinasiyasını yerinə yetirmək. Shift-delete elədikdə biz bilirik ki, obyekt birbaşa silinir, recycle binə düşmür. Ona görə də bunu doğru fikir kimi götürürük. Yəni, suala uyğun olaraq götürürük. 4. Kontekst menüdən delete əmrini icra etdikdə, biz bilirik ki, kontekst menüdən delete əmrini icra etsək, obyekt öz yerini recycle binə dəyişəcək. Ona görə bunu götürmürük. 5. Cut, past əmrləri ilə kəsib səbətə göndərmək. Bu fikir doğrudur. Yəni, cut və past eləyərək biz obyekti recycle binə göndərə bilərik. Bu isə bizdən doğru olmayan istəyir. Ona görə bunu da götürmürük. Beləliklə, 1-də yazılmış fikri icra etdikdə recycle binə düşür. 2-də ümumiyyətcə o işi yerinə yetirmək olmur. 3-də obyekt silinir, lakin recycle binə düşmür. 4-də recycle binə düşür. 5-də də düşür. Bizdə doğru olmayanları istədiyinə görə doğru cavabımız olur 2 və 3. Yəni B variantı. 52 nömrəli test tapşırığına nəzər salaq. Bizə deyir ki, verilmiş variantlardan hansı həm fayl, həm kataloq adına uyğun gəlir MS-DOS-da. Biz bilirik ki, MS-DOS-da faylın adında maksimum 8, genişlənməsində maksimum 3 simvol ola bilər. Kataloq adında isə genişlənmə olmadığına görə kataloqun adında maksimum 8 simvol ola bilər. Yəni, biz variantları yoxladıqda həm fayl kimi düşünəcəyik, həm kataloq kimi düşünəcəyik. A variantına nəzər salaq, yazıb kitab.doc. Biz burada yazdıq ki, faylın adında maksimum 8, genişlənməsində maksimum 3 simvol ola bilər. Baxırıq ki, faylın adında 5, genişlənməsində 3 simvol. Bu fayl adı kimi doğru gəlir. Baxaq görək, kataloq adı kimi doğru gəlirmi? Biz bilirik ki, kataloq adında genişlənmə olmur. Yəni, bütün simvollar onun adını bildirir. Baxırıq ki, burada kitabda 5 simvol, nöqtə 6 simvol, doc 3 simvol, yəni 9 simvol eləyir. Bu, kataloq adı kimi doğru deyil. Ona görə bu variant ola bilməz. B variantına baxırıq. Əvvəlcə fayl adı kimi düşünsək, test altdan xətt 25.xlsx. Burada bu fayl kimi düşünülə bilməz, çünki faylın genişlənməsində MS-DOS-da 4 simvol ola bilməz. Ona görə bu da ola bilməz. C variantı yazıb algoritm.rtf. Fayl adı kimi düşünsək, burada 8 simvol, genişlənmədə 3 simvol var. Fayl adı kimi doğrudur. Gəlin kataloq adı kimi düşünək. Kataloq adı kimi düşünsək, burada 8 simvol, nöqtə 9 və burada da 3 simvol var. 12 simvol eləyir. Kataloqun adında isə maksimum 8 simvol ola bilər. Ona görə bu da doğru deyil. E variantına nəzər salsam, burada fayl adı kimi düşünə bilmərəm, çünki faylın genişlənməsində MS-DOS-da 4 simvol ola bilməz, ona görə bu da deyil. Doğru cavabımız D-dir. Siz burada fikir versəz, fayl adı kimi düşünsək, info.txt, burada 4 simvol, burada 3 simvol, tab-də 8.3 qaydasına. Eyni zamanda kataloq adı kimi düşünsək, burada kataloqun adında 8 simvol ola bilər. Sayırıq info 4 simvol, nöqtə 5, txt 3, yəni 8 simvoldan ibarətdir. Heç bir qaydanı pozmur, ona görə doğru cavabımız olur D variantı. 53 nömrəli test tapşırığına baxaq. 53 nömrəli test tapşırığında bizdə start menüsunda keçid siyahısını göstərəcək son elementlərinin sayı ən çox neçə ola bilir deyir. Biz bilirik ki, bu ən son elementlərin sayı, yəni maksimum 60 ola bilər. 0 burada minimal dəyəri göstərir, yəni göstərəcək son elementlərin sayı minimum 0 ola bilər.
30 isə həmin siyahıda göstərəcək proqramların maksimal sayıdır. 15 start menüdə sağ hissədə olan recent items əmrinin maksimal dəyəridir. Burada bizdən ən son elementlərin sayını istədiyinə görə doğru cavabımız olur. A variantı. 54 nömrəli test tapşırığına baxaq. 54 nömrəli test tapşırığında bizdə ümumi təyinatlı tətbiqi proqramları istəyir. Gəlin baxaq. Expert is bu expert sistemidir. Biz bildiyimiz kimi expert sistemlər ümumi təyinatlı tətbiqi proqramlara aiddir. WinApp musiqi fayllarını oxutmaq üçün olan tətbiqi bir proqramdır. Ümumi təyinatlıya aiddir. MATLAB üsul yönlü tətbiqi proqramlara aiddir. Ona görə biz bunu götürməyəcəyik. İnternet Explorer qlobal kompüter şəbəkələri üçün olan tətbiqi proqramlara aiddir. Bunu da götürmürük. Quark Express nəşriyyat sistemidir. Bu da ümumi təyinatlı tətbiqi proqramlara aiddir. Ona görə doğru cavabımız olacaq 1, 2 və 5. C variantı. 55. 55 nömrəli test tapşırığında bizdə diskdə müəyyən meyara görə birləşmiş fayllar qrupu necə adlanır deyir. Təbii ki, bu testin doğru cavabı kataloq olar. Fayllar harda birləşər, harda qruplaşar? Kataloqda qruplaşar. Digər variantlara baxmaq istərdim. Sektordan başlayaq. Sektor diskdə məlumatların yazılıb oxunabilməsi üçün olan ən minimal vahiddir. 512 bayt həcmi olur. Cluster bildiyimiz kimi sektorlar qrupudur və ya clustera biz deyə bilərik ki, faylın müəyyən hissəsinin və ya faylın özünün tamamilə yerləşə biləcəyi yerdir. Cığır clusterlər toplusudur. Yəni clusterlər birləşərək cığırı əmələ gətirir. Fayl isə xarici yaddaşda adlandırılmış informasiyalardır. Bizdən diskdə müəyyən yerə görə birləşmiş fayllar qrupunu soruşduğuna görə doğru cavabımız olur. Katalog.